YouTube, Instagram və TikTok hesablarımı takib edib, videoları bəyənib, dostlarınızla paylaşmağı unutmayın. Noyabrın 16-sı OTK sınaq imtahanına 11-ci siniflərə salınmış sualın izahına baxaq. Belə bir sualdır. Bizə 3 bucaq verilib. 3 bucağımız düz bucaqlıdır. Təpədəki bucaq 90 dərəcədir. AD, DC, BD hasili 125-dir və BD-nin uzunluğunu tap. Aha. Gəlin bu BD-yə bir H deyək. Bura M olsun, burada N. Yadınıza salın, düzbucaqlı üçbucaqda proyeksiyalar məsələsi var idi. Ha, bax, həmin düsturu tətbiq edəcəyik. H kvadrat bərabər M vur N. Biz bunu bilirik. Deməli, AD-ni DC-yə vuranda, bax, burada AD ilə DC-ni silib yerinə nə yazacağım? H kvadrat yazacağım. H kvadrat vur BD də H olduğuna görə 125. H kvadratını H-a vuranda H-ın üstü 1-dir. Üstlər toplanılır, H kubu olur 125. Hündürlüyümüz olur 5. Bizdən də elə bunu soruşurdu.